Yeniden herkese salam. Artık sualların her birini elde etdik. Ona göre yazmadığımız sualları yaza bilirik. İndi yazmadığımız suallara bakacağız. Bu 90 sinifler bırakılış imtihanıdır. Demelim, bunu yazmıştık burada dediğimiz kimi. Baxmayanlar varsa, eğer birinci sualı, birinci videoya. Burada kök altında 18 bölünsün 2. Yəni kök altında 9 də bərabərdir 3 olacaq. Sonra tənliyin, bunu da yazmışdıq, düz xətti. Tənliyi y bərabərdir kx üstə qədər 3 olan düz xətt 2 9 nöqtəsindən keçirsə tanı tapın. Deməli gətirib x-in yerinə 2, y-in yerinə 9 yazırıq. 9 bərabərdir. Bunu da yazmışdım, amma yenidən əlavə edim. 2k bərabərdir 6-ya, k bərabərdir 3-ə. Düz bucaqlış bucağın bucaqlarından biri 40 dərəcədirsə, digərini tapın. Digər iti bucağını tapın. Bilirik ki, düz bucaqlış bucağın bir bucağı 90 dərəcədir. Deməli, biri də, baxın, bura 40 dərəcədirsə, bura nə olacaq? İkisinin cəmi 40 üstə gəl 2-iz. Yəni, əgər digər x bucağıdırsa, bunların cəmi 90 dərəcə olmalıdır. İkisimiz də bərabərdir 50 dərəcəyə. Bu asandır. Sonra bu ifadəni sadələşdirin. Vurub açacaq. 3 anı 5-ə vurduqda 15a. Sonra 3 anı 2-ə vurduqda 6a kvadratı. Çıxılsın 10. Və mənfi 2-ni 2-ə vurduqda çıx 4a edəcək. Çıxılsın buranın açıqda. Baxın, mənfi var, işarələr dəyişəcək. Çıxılsın 6a kvadrat, üstə gəl 10 olacaq. İndi islah olunanlara aparaq. 6a kvadrat ilə mənfi 6a kvadratı islah olunur. 15a çıxılsın 4a olacaq 11a. Burada 10 ilə də mənfi 10 islah olunur. Cavabımız elə olacaq 11a. Bir dənə bu rəngində şey, bu rəng. Yaxşı görünür. Sinifdə 18 qız, 7 oğlan var. Püşkatma üsulu ilə sinifdə 2 növbətçi seçilir. İlk növbətçinin oğlan, ikincinin qız olması hadisəsinin ehtimalını tapın. Baxın, birinci, ümumilikdə nə qədər adam var? Yəni, biz ehtimal tapırıqsa, mümkün halların sayını, kəsirdə, məxrəcdə mümkün halların sayını, sürətdə isə əlverişli halların, bizə lazım olan halların sayını yazacaq. Ümumilikdə nə qədər uşaq var? 25 şagird var. 25-dən birinci olaraq ilk növbətin oğlan. Birinci oğlan seçilir. 7. 25-də 7 vurulsun. İndi bir nəfər seçildi və adı atıldı kənara. İndi deməli, növbəti şagird seçilməlidir. Artıq burada 25 şagird yox, indi 24 şagird qaldı. Və bundan da 18-i. 25-də 7 vurulsun, 24-də 18 bu da edir. Deməli, 600-də 7-ni də 18-ə vurduqda edəcək 126 və hər tərəfə 6 ixtisar aparsaq 21%. Sonra bunu yazmışdıq, amma kəsişməsində elementlərin sayı ən böyük və ən kiçik. Bunu yazmışıq əvvəlki videoda, baxa bilərsiniz. Tənliyi bu şəkildə olan çevrənin oy-qoxu ilə kəsişmə nöqtəsinin koordinatlarını tapın. Baxın, oy-qoxu ilə kəsişmə nöqtəsi deyirsə, deməli, y var, x-i yoxdur, x bərabərdir 0-a. İndi burada gətirib x-in yerinə 0 yazıb, tənliyi yenidən həll edəcək. 0-ın kvadratı üstə gəlsin, y çıx 5-in kvadratı bərabərdir 144. İndi bizə deyir ki, koordinatlarını tapın. Bəli, burada 0 ilə bu 0 olacaq. Burada yazırıq, y çıxılsın 5-in kvadratı 144-dürsə, biz yazırıq, hər tərəfdə modulasıq, modulda y çıxılsın 5 bərabərdir 144-dən kök alırıq, 12. Yəni, y çıxılsın 5 bərabərdir 12-yə və yaxud da y çıxılsın 5 bərabərdir mənfi 12-yə. İndi baxaq bura. Deməli, buradan y bərabərdir 12 üstə gəl 5, 17 və y bərabərdir mənfi 7 olacaq. İndi baxaq. Deməli, çevrən, elə belə 2 nöqtə olacaq. 0, 17 və 0, mənfi 7. Baxın, bu şəkildə. Yer azdı deyə burada gəldi, buradan düşdü. İndi 8-ci sualı yazıram, bunu sildirəm. Videonu dayandırıb, o isə yenidən baxa bilərsiniz, əgər başa düşmədinizsə. B-nin hansı qiymətində 2B üstə gəl 12 ifadəsinin qiyməti 3B çıx 15 ifadəsinin qiymətindən 2 dəfə çoxdur. Yəni, baxın, bu 2 dəfə çoxdursa, biz bunu 2-yə vuracaq ki, buna bərabər olsun. Yəni, 2B üstə gəl 12 bərabərdir. 2 vurulsun, 3B çıx 15-ə. Buradan 2B üstə gəl 12 bərabərdir 6B çıx 30. İndi sadələşdirək. 2B-ni keçirək sağ tərəfə olacaq 4B bərabərdir. 30 keçirək sol tərəfə olacaq 42. Bir dəqiqə səhv etmədim. Nə baxım, yenidən. Yox, elə belədir. B bərabərdir 10 tam 10-da 5.
Beynin hansı qiymətində? Sonra bir ədədi bunu yazmışdım. Fərqim oldu. Bunu yazmışdım əvvəlki də. 10-cunda yazmışam. Əvvəlki videoya baxa bilərsiniz. 9-da yazmışam. Sonra bunu da yazmışam. Əvvəlki videoda bunu da yazdıq. Bunu da yazdıq. Vuruq 100-ə. İndi yazmadıqlarımıza yazaq ki, çox vaxt itirməyək deyək. Sonra 14 bunu da yazmışam əvvəlki videoda. Uyğun tərəfləri perpendikulyar olan iki bucaqdan biri 94 dərəcə olarsa, digər bucağı tapın. Baxın, burada ya eyni adlıdır ya da müxtəlif adlıdır. Adlı indi eyni adlı olarsa, bunlar bir-birlərinə bərabərdir. Yəni alfadırsa, alfa 94 dərəcəsi, digəri də beta da 94 dərəcə olacaq. Əgər eyni adlıdırsa, ola bilər ki, o da variantda sizə ya 94-ü verəcək, ya da indi başqa cavab. Əgər müxtəlif adlıdırsa, bunların cəmi 180 dərəcə olmalıdır. Onda beta da bərabərdir. 180 çıxılsın 94, yəni ki 86 dərəcə. Ya hər ikisini verəcək, 94 və 86 cavabda. Və yaxud da ya 94-ü verəcək, ya da 86-ını verəcək. Sonra bunu da yazmışdıq. Sonra bunu da yazmışam əvvəlki videoda. Sahəyə bir-birindən bərabər bunu da yazmışam əvvəlki videoda. Baxa bilərsiniz. Baxın, bunun deməli, dünən əlavə etdiyim imtihana nələr düşəcək? Eynən bu sualı orada izah etmişəm. Bunun düsturunu, izahını, yəni bunlar düşəcək, nələr düşəcək deyə video əlavə etdikdə bu qaydanı izah etmişəm də demişəm ki, bunlar imtihana düşə bilər və bu gün də gəlib imtihana düşüb. Hətta mən orada izah etdim, baxıram, bayaqdan əvvəlki videoda dedim, haradasa 5-6 qayda hansı kələr demişəm dünən videoda. Bu gün də gəlib onlar imtihana düşüb. Və bərabərdir A, B, H. Eynən bunu izah etdim, paralelepipedin şəklində çəkmişdim, falan filan belə. 3 vur 4 vur 5, yəni 60. Cavab həcmini tapın deyir. Sonra, keçirik bura. Bərabərsizliyi ödəyin Y-ın ən böyük tam qiyməti tapın. Biraz sadələşdirir, 5 çıxılsın, hətta belə yazıq. 2 tam onda 6 çıxılsın 5, üstə gəl 2 Y, kiçikdir 6. Və 2 Y-ı burada saxlayaq, kiçikdir 6. Baxın, hamısını bir-bir keçirik sağ tərəfə. 6 çıx, 2 tam onda 6, üstə gəl 5. Yəni 2 Y, kiçikdir. Deməli, 6-dan 2 tam onda 5. Çıxdıqda 3 tam onda 4, üstə gəl 8 tam onda 4. Y-imiz də kiçikdir, 4 tam onda 2-dən. Baxın, 4 tam onda 2-dən kiçiklər. Və bizə deyək ki, Y-in ən böyük tam qiyməti ilə olur 4. Cavab 4. Bərabər yalın trapesiyada, baxın, bu tərəflər bir-birlərinə bərabərdir. Trapesiyada BAC bucağı CAD bucağına bərabərdir. Yəni, bura alfadırsa, bura da alfadır. İndi, bura bərabər yanlı olduğuna görə, deməli, trapesiyada BAC bucağı, trapesiyanın oturacaqlar 8 və 32-dir. Əslində bir şey var. Burada İndi biz bura beta desək. Baxın, burada betadır. Sonra. Onda belə görünür ki, bunların bir bucu. Bura, məsələn, omega desək, burada omegadır. Artıq üç bucaq oxşarlığına gəlib çıxır. Və bizə diagonalı tapın deyir. Diagonalımız x-dir. İndi biz görürük ki, baxın, burada alfa bucağın qarşısına duran nədir? 8. Burada alfa bucağın qarşısına duran nədir? Baxın, birinci bu üç bucaqdan və bu üç bucaqdan danışırıq. Burada alfa bucağın qarşısına duran 8-dir. Burada alfa bucağın qarşısına duran x-dir. 8-in x-ə nisbəti bərabərdir. Burada məlum olan nədir? Omega bucağın qarşısına duran x-dir. 8-in x-ə nisbəti. Burada gamma bucağın qarşısına duran x-dir. X-in. Burada gamma bucağın qarşısına duran nədir? 32-yə nisbəti və buradan x kvadratı bərabərdir. 8 vur 32, yəni x bərabərdir kök altında 8 vur 32, bu da 8 vur 4 idi, 2 edəcək. Yəni 16. Xam, deməli, bəli, 8 vur 2, 16. Cavabımız olacaq 16. Sonra bu ifadə verilərsə, x üstə gəl, y tapın. Bunlar tənlər sistemidir böyük ehtimalla. Məsələn, yuxarını vuraq 3-ə, aşağıdan vuraq mənfi 2-yə. Yekunda yazaq, sonra yuxarını çevirsə 9x üstə gəlsin 12y bərabərdir 24. Aşağıda isə mənfi 2-yə vurduğumuza görə mənfi 14, x çıxılsın 12y bərabərdir mənfi 48. İndi,
Hatta sadece yukarını vurup beraberleştirebilirdik. Ev yok, bir de yazıq. İndi tərəf tərəfə toplasaq, görəcək olur 5x bərabərdir. 12 qırıqlar silah olundu. Burada mənfi 24. Aha. X-imiz bərabərdir. 5,8. Daha düzü 4,8. Mənfi 4,8. Baxıram, elə səhv etmirəm. Mənfi 4,8. İndi. Yaxşı. 3'ə vurdum, 2'ə vurdum. 48, 12. Yox. Aha. Mənfi. Deməli, gətir burada 3 vurulsun. Mənfi 4,8 yazsam. Üstə gəl 4y. Bərabərdir 8'ə. İndi bunu yazsaq. Burada 4y. Baxın, burada eləyir. 4y bərabərdir 22,4 və y-imiz də bərabərdir 22,4 bölünsün 4-ə. Doldu. Y-də belə 5,6. İndi y-imiz 5,6, x-imiz də mənfi 4,8. Bunların cəmi də edir. Deməli 0,8. Ümid edirəm sizə səhvlik etməmişəm. Uşaqlar, əgər isə hesablama səhv etmişəmsə, rəylərdə bildirərsiniz, amma böyük ehtimalla belədir. Bəli. Sonra böyük ehtimalla belədir. 99,9%. Əgər ədədi x-in hansı qiymətində 9-a bölünür? Bilirik ki, 9-a bölünmə əlaməti nə idi? Rəqəmlərinin cəmi 9-a bölünsün. Yazırıq 2 üstə gəl, 2 üstə gəl, 3 üstə gəl, 5 üstə gəl, 4. Baxaq burada, x üstə gəl, deməli, 5, 10, 14 edir. Bu, x-imizdə rəqəmdir. Ona görə, bu ancaq 18 ola bilər. Yəni, x bərabər 4 olar ki, 18 olsun və 9-a bölünsün x-imizin 4 qiymətində. Ədədin 4-də 1-i ilə 9-u, baxın, x ədədinin 24-dən danışırıq. X ədədinin 4-də 1-i, 4-də 1-i ilə 9-da 4-ün, yəni x vurulsun 9-da 4-ün cəmi 25-dir. İndi, həmin ədənin 4-də 1-ini tapın. Baxın, ortaq məxrəcə gətirsək, 9-la 4-də olacaq 36-da. Bura olur 9x. Üstə gəlsin 9 dəfə 4 16x. Bərabərdir 25. İndi uşaqlar belə oldu. Burada oldu 36-da 25x bərabərdir 25-ə. Baxın bu 25 ilə bu 25 çıxsa ki x ilə bərabərdir 36 oldu. Və 36-nın 4-də 1-ini tapın deyir. 36 vurulsun 4-də 1 cavabımız olacaq. Burada 9. İndi sonra buranı silirəm ki, yaza biləm. Deməli, 6, baxın, bu tənliyi tapın deyir. Yazıram, 6 vur x, 6 x çıxılsın 24, üstə gəlsin 2 x, üstə gəl 10, bərabərdir 18-ə. Sonra, indi 8 x çıxılsın 14, bərabərdir 18. 8 x bərabərdir 18, üstə gəl 14, 32 x-imiz də bərabərdir 4-ü. Bu qədər uşaqlar yerdə qalanları, yəni baxın, hansı ikiləri işarələdim, onları əvvəlki videoda əlavə etmişəm, baxa bilərsiniz. Hər birinizə uğurlar, təşəkkürlər.